Salam, hər vaxtınız xeyirli olsun, dəyərli yoldaşlar. Mən Rəvani Dövlətova. Bugün də sizlə növbəti isbat sualına baxacağıq. Sadəcə burada vurğulayım ki, hal-hazırda şəkildə gördüyünüz qayda müəllif olduğum doktor məşq kitabındandır. Düzdür, orada ispatını da göstərmişəm. Sadəcə onu indi necə əsaslandıraraq ispat eləməliyik, xüsusilə blok imtahanı verəcək abituriyentlər üçün nəzərdə tuturam. Necə yazmalıyıq ki, imtahanda balımız tam olaraq verilsin. Başlayaq. Demək, müəyyən bir çevrədə iki vətər arasındakı bucağın tapılma qaydasını demək olar ki, əksəriyyət abituriyentlər bilir. Hansı ki, onun baxdığı qövslər cəminin yarısıdır. Bəs bunu necə əsaslandıraraq, necə isbat edərik? Unutmayaq ki, bu ümumi istənilən vətərlər arasındakı bucaq üçündür. Yəni bu vətərlər mərkəzdən keçə də bilər, mərkəzdən keçməyə də bilər. Mərkəzdən keçdikdə məlumdur ki, həmin bucaq mərkəzi bucaq olur və mərkəzi bucaq söykəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Amma mərkəzdən keçmədikdə fikir verin, burada mərkəzi kənarda qırmızı nöqtə ilə göstərmişik, amma vətərlərin kəsişmə nöqtəsi başqa tərəfdədir. Deməli, onda ümumi halda da bu bucağın tapılma qaydası var və biz onu isbat edək. Beləliklə, biz müəyyən çəkilmiş vətərlərin uc nöqtələrini birləşdiririk. Məsələn, yuxarıdakı şəkil üzərində göstərirəm. Birləşdiririk və buradan üç bucağın oxşarlıq mövzusundan məlum olunduğu kimi iki dənə oxşar üç bucaq yaranır. Demək, bunu göstərəndə, hansı ki aşağıdakı şəkildə göstərmişəm, BNS-ni birləşdirdik. Bunu birləşdirən zaman məlumdur ki, buradakı bucaqlara X və Y desək, bunu necə qeyd eləyəsiniz? Yazarsınız ki, məsələn, bucaq S, əvvəlcə onu birləşdirməyə yazasız. Yazasız ki, BS-ni, tutaq ki, BS-ni birləşdirək. Bu zaman SB, bura bir dənə Y nöqtəsi, SBY bucağı bərabər X, BSY bucağı bərabər Y olsun. Hətta və yazaq, bucaq BYA da bərabər alfa olsun. Burada qeyd edirik ki, üç bucağın xarici bucağına əsasən, deməli, üç bucaq BYS-nin xarici bucağı alfaya əsasən, onu da yəni adlandırmışıq da artıq. Alfaya əsasən məlumdur ki, alfa bərabər de x plus y. Yəni ona qonşu olmayan, hətta onu da qeyd edə bilər. Daxili bucaqların cəminə bərabərdir. Cümləni də qeyd edə bilərsiniz. Və buna əsasən davam etdiririk ki, deməli, x bərabərdir AB qövsünün yarısına, Y bərabərdir, daha doğrusu Y bərabərdir AB qövsünün yarısına, X bərabərdir, baxdığı CD qövsünün yarısı olduğundan. Biz həmin alfa bucağını qövslərlə ifadə etmək istəsək, onda görərik ki, AB qövsü üstəgəl CD qövsü böl 2 olmuş olur. Yəni x-in yerinə bu düsturdakı x-in yerinə CD bölü 2, y-in yerinə AB bölü 2 yazdıqda görmüş oluruq ki, həqiqətən də alfa bucağı həmin onun baxdığı qövslər cəminin yarısına bərabər olur. Beləliklə, iki vətər arasındakı bucağın tapılma düsturunu sadə bir şəkildə isbat etmiş oluruq. Ümid edirəm, hər kəs üçün faydalı olacaqdır.